Gənclərin İmarət Millimiz de artık oyununu keçirir ve utandırıcı nəticə göstərib. Komandamızı indiyerek tarixində bir qələbəsi belə olmayan Liechtenstein'in gənclər yığmasına uduzub. Necə ki 21 il əvvəl əsas milli komandamız onların tarixinə düşmüşdü. 21 il əvvəl millimizə gol vuran Mario Frikin oğlu Yannick də dünənki maçın qəhrəmanı olub. Bir sözlə affa 20 ildir bir Frik ailəsi ilə bacaracaq komanda yaraza bilmir. Milli futbolçularımız yenə milli qüruru top əvəzinə ayaq altına atıb təpiləyib. 21 yaşında futbolçulardan ibarət komandamız Avropa futbolunun əbədi outsiderlərindən biri. Cırtdan dövlət Liechtenstein'ə uduzub. Cırtdan demişkən, Liechtenstein əhalisinin bizim Şabrandan, ərazisinin Nabrandan az olmasının futbola heç bir dəxli yoxdur. Dəxli olan odur ki, bu Liechtenstein'in gənclər yığmasının bütün tarixi ərzində ilk qələbəsidir və bu ilk qələbənin Azərbaycan adlı bir komanda üzərində qazanılması adamı utandırır, rəzil edir. Axı bu qoskoca Avropanın 55 ölkəsinin içində biri tapılmadı ki, neçə illər ərzində bu kiçik cırtdan dövlətin futbolçularını, azarkeşlərini sevindirsin. Mütləq bu biabırçılıq bizim mi başımıza gəlməkdir? Hə, öyrəncəlik axı. 21 il əvvəl 1998-ci ilin oktyabrında əsas milli komandamızda Liechtenstein uzaraq onlara ilk tarixi qələbənin keyfini yaşatmışdı. Və tarixin daha bir acı ironiyası. 21 il əvvəl əsas komandamıza gol vuran Mario Frikin elə həmin 98-ci ildə dünyaya gələn oğlu Yannick dünənin komandamızın qapısından top keçirib. Bu bilirsiniz nə deməkdir, cənab Elxan Məmmədov? Mario Frik deyir ki, 20 il əvvəl mən sizi məğlub etmişəm, bugün oğlum, sabah da nəvəm. Siz isə yerinizdə sayın. Həm yerinizdə sayın, həm də xarici məşqçilərə, mənasız layihələrə xərclənən pulları. Bu 21-lərin seçmə mərhələsi dünən başladı və elə başlayan kimi də hər şey alt üst oldu. Güya bu qrupda biz ən zəif rəqib kimi Liechtenstein'i görüb 2 oyuna 6 xal hədəfləmişdik. Elə ilk oyunda vurub bizi nokauta saldılar. Necə deyərlər, məscid tikilməmiş, kör əsasını dirədi. İndiyədə heç bir qələbəsi olmayan Liechtenstein'i uzdurursa, bu gənclərdən Fransa, İsveçrə, Slovakiya oyunlarda nə gözləyək? Liechtenstein'i uduzmaq üçün mütləq xeyli pul xərcləyib Serbiyadan Abradoviçi gətirmək mi lazım idi? Bu ölkədə məgər bunu bacaracaq məşqçilər yoxdur mu? Uduzmalısa qoy elə Əli Vəli Pirvəli baş məşqçi ol budursun. Futbola xeyriniz dəymirsə heç olmasa 5-6 yerli məşqçiyə iş verib işsizliyin aradan qaldırılmasında dövlətə kömək etmiş olardınız. Kefli İskəndərin yolu affaya düşsə, 10 ildə Azərbaycan futbolunu öz bildiyi kimi idarə edən baş katibə mütləq bu sözlər deyərdi. Ulatın səndə. Vur. Azərbaycan futbolunun dünənindən əlimizi üzmüşük. Bugününü öldürmüşsüz, sabahı üçün də artıq qəbir qazıyırsınız. Bir molla çağırın, gəli Fatihə versin. Futbol kitabını bağlayıb, qoyaq bir kənara.